Xəzərin efirində Vaxt birinci studiyanındır. Vaxtınız, axşamınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Səsi və mahnıları ilə böyüdüyümüz Akif İslamzadə illərdir ki, ürəyində oxuyur. Buna da təbii ki, hər adamın ürəyi tab gətirə bilməz. Amma onun ürəyi dözür, çünki arzuları var. Belə bir səs sahibinə bir daha oxuya bilməyəcəksən demək, heç bilirsiniz nə deməkdir? Ölüm hökmünə bənziyir. Akif müəllim əslində deyir ki, səsimin batmağında ilahi bir hikmət var. Ən yaxşısı bu imiş. Həya abırla getdi. Amma biz hamımız yaxşı başa düşürük ki, Akif müəllim bununla nə demək istəyir. Səs var, evdən gedir. Səs var, eldən gedir. Akif İslamzadə təkcə öz səsini itirmədi. Akif İslamzadə bir elin, bir məmləkətin səsini itirib. İrəvanda isə hamı başını itirib. Sözün əsr mənasında Qarabağdan qovduğumuz it yiyəsini tanımır. Hər şey nədən başladı? İtlə dostluq edəndə gərək çomağı əldən yerə qoymayasan. Paşinyan bu yaxınlarda açıqlama verdi ki, İskəndər kompleksi yararsızdır. Düzdür, sahibinə hürəndən sonra itdən də peşman olub. Amma artıq gecidir. Beləliklə, İrəvanda ara qarışıb, məzhəb itib. Bu gedişat nə vəd edir? Sualımı qonağım cavablandıracaq. Elə Akif İslamzadə də bizimlə burada olacaq. Bura isə ölkənin birinci studiyasıdır. Xoş gördük. Sabah Xocalı soyqırımının 29-cu il dönümüdür. Xocalı soyqırımı insanlığa qarşı törədilmiş cinayətdir. Bu cinayəti Ermənistan dövləti törədib. Xocalı qurbanlarının da qanı 2-ci Qarabağ müharibəsində alındı. Bunu Prezident İlham Əliyev Bakının Ramana qəsəbəsindəki yaşayış kompleksində şəhid ailələri və müharibə əlillərinə mənzillərin təqdim olunması mərasimində çıxışında deyib. Prezident bildirib ki, düşmən demək olar ki, panikaya, isterikaya qapılmışdı. Ermənistan ordusunda onların özlərinin etrafına görə 10 mindən çox fərari vardı. İndi Ermənistan dövləti bilmir ki, bu fərariləri necə mühakimə etsin. Bizdə olan məlumata görə təqribən 6-7 min işğalçı məhv edilib. Dövlət başçısı Ermənistana verilən İskəndər raketlərinə də münasibət bildirib. Ermənistan rəhbərliyi indi gilələnir ki, onlara verilən silahlar yararsız idi. Bilirsiniz, kimisə günahlandırmaq hər şeydən asandı. Ancaq onu da deməlidirlər ki, bu silahlar onlara pulsuz verilmişdir, müftə verilmişdir. Öyle bir il yok, iki il yok, 30 il ərzində onları silahlandırırdılar bizə qarşı. Ve biz indi bütün imkanlardan istifadə edib bölgədə gedən prosesləri diqqətlə izləyirik. Bizim imkanlarımız var. İnformasiya mənbələrimiz kifayət qədər çoxdur. Biz bilirik müharibə dövründə nə qədər silah verildi Ermənistana pulsuz. Müharibədən əvvəl nə qədər verildi? İyul toqquşmasından dərhal sonra, iyulun 17-sindən başlayaraq müharibənin son gününə qədər Ermənistana gündə bir neçə təyyarə silah gətirirdi. Pulsuz. Və həmən o İskəndər raketləri Ermənistan pulla alıb, pulsuz alıb. Elbrus.u Skad raketlərini pulla alıb, pulsuz alıb. S-300, hansı ki biz 7-sini məhv eləmişik, 7-sini, onlar da pulsuz verilib, tanklar, toplar, digər hava hücumuna qarşı sistemlər, onları biz məhv eləmişik, hamısını. Ermənistan ordusu yoxdur, bitib, qutarıb. Müzik
Bəli, sabah Xocalı soyqırımının 29-cu il dönümüdür. Bununla əlaqədar olaraq Bakının bəzi yollarında nəqliyyat vasitələrinin hərəkətinə məhdudiyyət qoyulacaq. Belə ki, Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Polkovnik Vagif Əsədov deyib ki, Xətai rayonundakı Ana Harayı abidəsi önündə keçiriləcək anım tədbirində iştirak edəcək vətəndaşların təhlükəsizliyi məqsədi ilə Xocalı prospektində nəqliyyat vasitələrinin hərəkətinə məhdudiyyət qoyulacaq. Məhdudiyyətlər Xocalı prospekti ilə kəsişən bütün küçə və prospektlərdə də tətbiq ediləcək. Vagif Əsədov əlavə edib ki, sabah Ana Harayı abidəsi istiqamətinə doğru Yusif Səfərov, Nəcəf Qulu Rəfiyev, Nobel prospekti və 10-cu zavod dairəsindən eləcə də Xocalı prospekti ilə kəsişən bütün küçələrdə hərəkət edən avtomobillərin istiqaməti dəyişdiriləcək və məhdudlaşdırıcı tədbirlər səhər saat 8-dən ziyarət başa çatana dək davam edəcək. 5 nəfər qrup halında olmaq şərti ilə qorucu vasitələrdən istifadə etməklə abidənin önündə ziyarət olunacaq. Xətai metrosu qarşısından keçərək Natiq Əliyev küçəsindən avtobuslarla istənilən istiqamətlər üzrə hərəkət edə biləcəklər. Mina qurbanı var yenə də ölkəmizdə. Bugün saat 14 radələrində Cəbrayıl rayon sakini 1964-cü il təvəllüdlü Mirzəliyev Güloğlan İmran oğlu. İşğaldan azad edilmiş Cəbrayıl rayonu Mehdili kəndi ərazisində minaya düşüb. Cəbrayıl rayon prokurorluğundan verilən məlumata görə Güloğlan Mirzəyevin kənd təsərrüfatı fəaliyyəti ilə məşğul olarkən qeyd edilən ərazidə piyada əleyhinə minaya düşməsi nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri alması müəyyən edilib. Faktla bağlı Cəbrayıl rayon prokurorluğu tərəfindən araşdırma aparılır. Və elə minalardan danışmışkən, Ermənistan Azərbaycan ordusunun sürətli hücumunu dayandıra bilmədiyi üçün çətin şərtlərdə sülh bağlamaq məcburiyyətində qaldı və o vaxtdan regionda təxminən 2 milli Rusiya sülh məramlı kontingenti tərəfindən təmin olunan atəşkəs rejimi hökm sürür. Dmitri Vinogradov Svobodnaya Pressada nəşr olunan Qarabağın uçsuz bucaqsız mina sahəsi. Ermənistan 100 milyonlarla dolları boş yerə xərclədi adlı məqaləsində belə yazılıb. O bildirib ki, silahların səssizliyinə baxmayaraq münaqişə zonasında hərbi və mülki şəxslər həlak olmaqda davam edir. Bunun səbəbi isə Qarabağın hər yerinə səpələnmiş mina sahələridir. Üç tərəfli bəyanatdan bəri Rusiyalı sürməramlılar da daxil olmaqla 50-dən çox insan minaya düşüb. Müəllif yazır ki, Azərbaycanın nəzarətinə keçən ərazilərdə partlanmamış sursatların sayı xüsusilə çoxdur. Burada ərazinin minalanması prosesi hələ 1-ci Qarabağ müharibəsi dövründə aparılıb və 2 müharibə aparıldığı dövrdə də davam edib. O qeyd edib ki, 27 kvadrat kilometrlik təmizlənmiş kiçik bir ərazidə tapılan mina və partlanmamış hərbi sursatların ümumi dəyəri 3 milyon dollara çatır. Mina təmizləyənlərin qiymətləndirilməsinə görə təmizlənən və ya gələcəkdə təmizlənməsi planlaşdırılan ərazilərdə təxminən 4,5 milyon mina basdırıla bilər. Bu da o deməkdir ki, Ermənistan tərəfindən basdırılan minaların ümumi dəyəri 340 milyon dollara bərabər ola bilər. Bəli, bir rəqəmə baxın. 340 milyon dollar. Yenə deyirəm, ağıl olsaydı, başqa sahələrə xərcləsəydilər, bəlkə də indi küçələrdə gecələməzdilər. Küçədən gəlib, küçəyə qayıdanları gördük biz bugün. Baxın, istifaya kim kimi çağırır, az qalırıq ki, səhv salaq. Çağıran çağıranadır. Bugün də Ermənistan Silahlı Qüvvələrinin baş qərargahı ölkənin başnaziri Nikol Paşinyanı istifaya çağırdı. Paşinyanın istifasını tələb edən bəyanata sənədli silahlı qüvvələrin baş qərargah rəisi general polkovnik Onik Gasparyan və 40-dan çox yüksək rütbəli hərbçilər imza atıblar. Onların arasında nə az, nə çox. 19 general və ordu korpuslarının komandanları da var. Sənəddə Silahlı Qüvvələrin Baş Qərargahı Qurum Rəisinin birinci müavinin vəzifədən azad olunmasına kəskin etirazda öz əksini tapır. Baş nazirin bu qərarını dövlətə qarşı məsuliyyətsiz addım kimi qiymətləndirirlər. Paşinyan isə ölkənin baş qərargahının bəyanatını hərbi çevrilişə cəhd adlandırır və tərəfdarlarını bugün meydana çıxmağa çağırdı. Baş nazir Respublika meydanına toplanan tərəfdarlarının qarşısında çıxış etdi. Nikol Paşinyan həmçinin onun istifasını tələb edən silahlı qüvvələrin baş qərargah rəisini vəzifəsindən azad da etdi bugün.
Ancaq hökumət başçısının sərəncamı hələlik ki qüvvəyə minməyib. Niyəsinə gəlincə, bunun üçün Ermənistan prezidenti Armen Sarkisyan qərarı imzalamalıdır. Bu barədə bir qədər sonra danışacağıq, amma məğlubiyyətin yaşatdığı şokun dalğalarıdır bütün bunlar əslində. Və bu acını onlara yaşadan oğullarımız var olsun. Oğlunu şəhid verib, vətən sağ olsun deyən valideynlərimiz sağ olsun. İndi də o oğullarımızdan biri haqqında danışacağıq. Düşmənin ilk müdafiə istehkamlarını dağıdan qəhrəmanlarımızdan biri. Kamran Fazil oğlu Qasımov 2001-ci ildə dünyaya göz açıb şəhidimiz. Orta məktəbi bitirdikdən sonra isə vətənə borcunu ödəmək üçün hərbi xidmətə yollanır. Vətən müharibəsi başlayanda Kamran elə ön xəttdə idi və hələ hərbi xidməti başa çatmamışdı. Ailəsi onun ön xəttdə olduğunu bilirdi, ancaq Kamran döyüşlərə qatıldığını, qızğın döyüşlərdə iştirak etdiyini ailəsindən gizlətməyi bacarırmış. Çünki istəmirmiş ki, anası, atası nigaran qalsınlar. Qəhrəmanımız Füzuli Xocavənd Hadrut istiqamətlərində gedən əks hücum əməliyyatlarında göstərdiyi şücaəti ilə xalqımızın qəlbində əbədi taq qurub. Oktyabrın 26-sında Xocavəndin azadlığı uğrunda gedən qızğın döyüşlərdə isə Kamran Qasımov qəhrəmancasına həlak olur və şəhidlik zirvəsinə yüksəlib. Şəhidimizin nəşi düz bir ay sonra tapılaraq dəfn olunub. Kamranın dəfn olunduğu tarix, yəni 26 noyabr tarixi atasının doğum günü imiş həm də. Baxın həyatın təsadüflərinə. Əməkdaşlarımız qəhrəmanımızın ailəsində olublar və onun ailə üzvlərinin şəhidimiz haqqında bölüşdükləri xatirələri lentə alıblar. Birlikdə izləyək. İlk dəfə Lələtəpədə qulluğuna başlayıb. 14 ay orada qulluq edib Lələtəpədə. Döyüş başlayan vaxtları ilk gündən döyüşlərə qatılıb. Amma mən zəng eləyirdi. İki gündən bir gündə bir zəng eləyirdi. Amma mənə döyüşdə olduğunu demirdi. Narahat olmayamaz görə. Elə biz onun nigaran idi, o bizə deyirdi ki, özünüzə yaxşı baxın, narahat olmayın, rahat deyirim, mən yenə Lələtəpədəyəm. Amma ilk günlərdən döyüşə qatılmışdı bəli. Kamran özü əmirləri müharibə veteranı olub, atası müharibə veteranı olub, müharibə veteranlarının içində böyüyüb. Əmisi şəhid olub 93-də, əmisi oğlu şəhid olub, bibisi qızı şəhid olub 93-də. Yəni, Kamran müharibə veteranlarının içində böyüyüb, onunla bəhrələnib, vətənpərvər oğlu olub. Mən balamla fəxr eləyirəm, hər həftə içə zəng eləyirdi. Axırıncı dəfə ayın 24-dü, zəng elədi, oktyabrın 24-dü. Bizi dedi, özünüzdən müqayət olun, heç vaxt o müharibədə olduğunu demədi bizə, biz narahat olmayaq. Əmmi yolunu getdi. 93-cü ildə gedən döyüş, 1-ci Qarabağ döyüşündə də əmm şəhid olub. Qardaşım deyil, əmmi yolunu getdi. Bəli, ana deyir ki, oğlumla fəxr edirəm. Ana, oğlunuzla yalnızca siz deyil, bütün Azərbaycan fəxr edir. Və talilərə baxın, atanın doğum günü, nəşi tapılır, torpağa dəfn olunur və qardaşın da dediklərindən bir məqama yenə gəlir ki, atalarımız düz deyib, ot öz kökü üstə bitər və təbii ki, əmilərinin, babalarının yolunu getdi və bizim şəhidimiz oldu və torpağımız üçün can fəda etdi. Kamranın simasında verilişin bu məqamında bütün şəhid qardaşlarımızın əziz xatirəsini yad edirik. Ölkənin birinci studiyasındasınız. Xəbərlərimizi davam etdirək. Son günlər bəzi kütləvi informasiya vasitələrində elə bugün də çörəyin pərakəndə satış qiymətinin artması barədə məlumatlar yayıldı. İqtisadiyyat Nazirliyi yanında Antinisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti bildirib ki, çörəyin pərakəndə satışı bazarında həmçinin əhali tərəfindən daha çox istehlak edilən dairəvi zavod çörəyimiz ki, var. Bu dairəvi zavod çörəyinin satışı zamanı sui-istifadə və əsasız qiymət artımına yol verilməsinin vaxtında müəyyən edilməsi və qarşısının alınması məqsədi ilə mütəmadi monitorinqlər keçiriblər və nəticə olaraq çörəyin pərakəndə satış qiymətində heç bir artım qeydə almayıblar. Qurumdan həmçinin bildirilib ki, məsələ ilə bağlı nəzarət tədbirləri davam etdirilir. İstehlak bazarında sui istifadə və əsasız qiymət artımları ilə rastlaşdıqda istehlakçılar da Antinisar və İstehlak bazarına nəzarət dövlət xidmətinə müraciət etsinlər. Bax, bunu tövsiyə ediblər bizə.
Ve biz devam edek. Bir qədər sonra studiyamızın qonağını dəvət edəcək ve Ermənistanda baş veren hadiseleri onunla müzakirə edəcəyik. Ama evlatlarımız bizim göz bəbəyimizdir ve tabii ki evlatlarımızla bağlı bir haberi bölüşdükdən sonra deyirik. Kiçik qəhrəmanlar devizi altında bölgələrimizdə uşaqların müayinəsi və profilaktik baxışları davam etdirilir. Heydər Əliyev Fondu və Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyinin dəstəyi ilə Səhiyyə Nazirliyinin tibbi personalı Tovuzdan sonra da Axstafada müayinələrə başlayıblar. Yoxlamalar əsasən onkoloji xəstəliklər, göz zəifliyi, skalioz və digər tipli xəstəlikləri müəyyən edilməsi istiqamətində aparılıb. 2 gün ərzində rayonda ümumilikdə 626 uşaq tibbi müayinədən keçirilib. Bugün ikinci gündür Axstafa şəhərindik. Demək, 2 gün ərzində 3 nəfər də biz şübhəli onkoloji xəstəliyə meyilli olan uşaqları aşkarlamışıq. Əlbəttə ki, bunlar Milli Onkologiya Mərkəzinin uşaq onkologiyası klinikasına dəvət olunur. Orada təkrar müayinələrdən keçirilir. Əgər diaqnoz tam təsdiqini tapsa, əlbəttə ki, onların bütün müayinə müalicələri Milli Onkologiya Mərkəzi uşaq onkologiyası klinikası tərəfindən tam həyata keçiriləcəkdir. Dünəndən artıq bildik ki, burada müayinə var uşaqlar üçün. Mənim uşağımın da boğazında biraz problem var idi, limfa düyünlərlə bağlı. Ona görə müraciət elədim. Bu pandemiyaya görə biraz problemlərimiz oldu. Yəni uşağı da müayinə üçün ehtiyacı var idi. Ona görə də gətirdik. Sağ olsunlar, bizə yaxşı qarşıladılar. Bəli, Azad Həkimin simasında bütün həkim personalına, tibbi personalımıza təşəkkür edirik və təbii ki, uşaqlarımızın sağlamlığı çox önəmlidir. Həkimlərimizə etibar edirik, Tanrı sizi qorusun deyirik. Və söz verdiyimiz kimi studiyamızda qonağımız var və biz onunla çox maraqlı bir söhbətə başlayırıq. Çünki bizim qonağımızın fərqli yanaşmaları var. Məmnuniyyətlə dəyərli Musa Qasımlını, bizim millət vəkilimizi təqdim etmək istəyirəm. Musa müəllim, axşamınız xeyirli olsun, sizi xoş gördük. Axşamınız xeyirli olsun, dəvət üçün sizə televiziya rəhbərliyinə minnətdaram. Çox təşəkkür edirik. Və İrəvanda baş verənlərdən danışaq bugün Musa müəllim. Nə ad verəcəksiniz bugün izlədiyiniz mənzərəyə? Buna hərbi çevriliş deyə bilərikmi? Bugün Ermənistanda baş verənlər Ermənistandakı ümumi böhranın tərkib hissəsi olan siyasi böhran və hərbi çevriliş cəhdidir. İstərdim ki, biz bu məsələni sistemli bir təhlil eləyək. Nə üçün bu baş verdi? Hansı anda baş verdi. Burada iştirakçıların, aktorların davranışı necədir, məqsədləri necədir, proseslər necə gedə bilər və hərbçilərin hakimiyyətə gəlməsinin yeni perspektivləri nə ola bilər? Əslində istədim səhv hardadır soruşum, amma düz yoxdur, ona görə bu sualı orada, vermədim. Orada ümumiyyətlə düz yoxdur, bəli. Baxın, Ermənistanın baş naziri Nikol Paşinyan bildirdi ki, İskəndər raketlərini Bakıya atıblar, o partlamayıb. Bəli. Yəni biz burada bir açarı adam etiraf edir. Açarı dəqiq tapaq. Möhtərəm cənab prezidentimiz çox dəqiq qiyməti verdi. Biraz bundan əvvəl bütün tamaşaçılarımız da izlədi. Baxın. Erməni ünsürü, erməni hakimiyyəti siyasi partiya mənsubiyyətindən asılı olmayaraq Rus xalqına və Rusiyaya nifrət edirlər. Bu həm çarizm dövründə belə olub, həm sovet dövründə belədir və həm də indi belədir. Onlar həmişə Rus xalqından, Rusiyadan istifadə ediblər, arxadan zərbə endiriblər. Həmişə bu ifadələri tez-tez təkrar eləyirəm. Rusiyanın, Rus xalqının ayaqlarının altını eşiblər. Və bunu da bu Paşinyanın İskəndər raketləri ilə bağlı söylədiyi bir daha göstərdi. Bu sadəcə bir raketin partlayıb partlamaması məsələsi deyil. Bu, bütövlükdə bir tərəfdən Ermənistanın
hərbi cinayətini boynuna almasıdır. O silahlar pulsuz verilib. İkinci bir tərəfdən, böyük bir ölkənin hərbi sanayi kompleksini dünyada gözdən düşürməkdir. Deməli, sual yaranır. Niyə məhz İskəndər raketi ilə bağlı söhbət... Paşinyan çıxır və bir açıqlama verdi. Baş qərargah rəisinin birinci mavini ona izah verdi, əleyhinə çıxdı və deməli, Tigran Xaçaturyan. O da onu azad elədi və hərbçilər 40-dan yuxarı baş qərargah rəisi ilə birlikdə... 19 general təxminən, bəli. Ordu, siz söylədiyiniz kimi, ordu komandanları və onun istifasını tələb eləyirlər. Deməli, bu Ermənistanda siyasi hakimiyyət böhranıdır. Hərbçilərin ultimatum verməsi isə artıq Ermənistanda hərbi çevrilik cəhdidir. Nə üçün? Ordu ümumiyyətlə siyasətdən kənarda olmalıdır. Siyasətlə ordunun işi olmaz. Ordu, təbii ki, Ermənistan ordusu təcavüzkar, işğalçı bir ordu idi. Yeri gəlmişkən, sözünüzə qüvvət qeyd edim ki, Avropa Birliyi ilə bugün bu məsələ ilə bağlı mövqe gəlib və eynən dediyiniz mövqedir. Yəni, ordu siyasi proseslərə qarışmamalıdır, ölkəni qorumalıdır. İndi baxın, nələr baş verir. Burada tərəflərin mövqeyi necədir? İskəndər raketi ilə bağlı bəyanat ortaya çıxandan bəri keçmiş ikinci prezident Robert Köçəryan, üçüncü prezident Serj Sarkisyan və Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatının bugün Petrosyan da bir neçə açıqlama ilə gündəmə gəlib. Fikir verin, Xaçaturov. Hamısı Paşinyana qarşı birləşdilər. Bunların kökü hardan gəlir? Bu təsadüfi deyil. Təbiidir ki, bunların kökü hardan gəlir? Bağlılıqları hara ilə bağlıdır? Və burada mənim düşüncəmə görə ola bilər ki, mənim təhlillərimdə bəlkə də yanlışlıqlar ola bilər, amma hadisələrin gedişi göstərəcək. Burada böyük hərbi sənaye kompleksinin maraqları var. Yəni, bir ölkənin tamamilə gözdən düşürülməsi var. İndi soruşulur. Ermənistan prezidentinin baxışı, siz bayaq söylədiniz, Paşinyan baş qərargah rəisini işdən azad eləyib. Amma hələ prezident buna reaksiya verməyib. Deməli, prezident buna reaksiya verəndə onu təsdiq eləsə, çıxarılmasın, Paşinyanın tərəfində olur. Paşinyanla prezident arasında ixtilaflar var. Bəli. Yox, əgər əksi baş verəndə o hərbi çevrilişin tərəfindədir. Deməli, artıq Ermənistanda hərbçilərin hakimiyyətinin tərəfindədir. Bir məqam var. Siz vurguladınız ki, ermənilər Rusiyadan istifadə etmək, adətən bu studiyada tez-tez fikirlər səslənirdi ki, ruslar erməniləri istədiyi kimi istifadə edə bilirlər bəzi oyunlarda. Və bugün bir də təzadlı məqam var, onunla bağlı sizdən soruşmaq istəyirəm. Bəli, Paşinyan özü öz tərəfdarlarını İrəvanın küçələrinə, meydanına çağırdı. Amma belə bir fikir var ki, Paşinyan çağıranda daha çox nümayişçilər meydana toplaşır, nəinki digər. Necə düşünürsünüz? Siz bunu gördünüz mü bugün? Burada, bəli, bu proses var. Söhbət ondan gedir ki, Ermənistanda baş verən proseslər bir gün və bir neçə müddət sonra, dəqiq vaxt söyləməyək, artıq müxtəlif güclər arasında məcrasını dəyişəcək. Mübarizə meydanına çevriləcək. İndi söhbət başqa bir məsələ var. Köçəryan, Sarkisyan, Xaçaturov, prezident və obri tərəfdə Paşinyan. Ermənistanın növbəti inkişafı nə olacaq? Bu, Ermənistanın vətəndaş müharibəsi həddində olmasını göstərir. Bütün bunların hamısının təməlində böyük bir məsələ durur. Bax, bütün bu böhranlar nə üçündür bu qarşı durmalar? Bunu, bu vəziyyəti Ermənistana kim saldı? Bu çox prinsipial bir məsələdir. Paşinyan 2 ildə hakimiyyətdədir. 2 ildə ordunu qura bilməzdi. Deməli, neçə il, fikir verin, 98-ci ilin əvvəllərindən bəri hakimiyyətdə olan əvvəl Köçəryan, sonra Serj Sarkisyan ordunu dırnaqarası qurdular və hökumət həmişə ordunun hesabına varlandı, işğalçılığın hesabına. Hamısı korrupsiyanı errərdi. O 340 milyonu sahələrə səpməkdənsə... Bəli, baxın, indi
ölkənin gələcəyi hara gedir? Var mı ki gələcəyi? Ümumiyyətlə, gələcəyi var mı siz deyən kimi? Və bunu Ermənistanın bu vəziyyətə bir mənalı şəkildə söyləmək lazımdır. 44 günlük müharibədə Ali Baş Komandanımız, Cənab Prezidentimiz İlham Əliyevin rəhbərliyi altında qazanılan qələbə Ermənistanın belini qırdı. Bəli. Və dövlət başçımız da söylədi, dedi ki, artıq Ermənistan ordusu yoxdur. Yoxdur. İndi yoxdursa, bu hərbçilər nə istəyirlər? Hər hansı bir sözü kəsməyib, hər hansı bir addımı atmaqdan ötürü, əgər hərbçilər hakimiyyətə gələcəklərsə, təbii ki, orada hər an vəziyyət dəyişə bilər. Yaxşı, bunlar ordunu qurmaqdan ötürü ordu cərgələrinə adam çağırmalıdırlar, yoxsa yox, bəli, gəncləri? Bəli. Ermənistanda demografik böhrandır, bunu çağıra bilməyəcəklər. Çox doğru təhlil və Musa müəllim, mən bir son sualımı da vermək istəyirəm. Bugün Türkiyənin Xarici İşlər Nazirliyi Mövlüt Çavuşoğlu'nun da açıqlaması oldu ki, biz istənilən halda, yəni dünyanın harası olursa olsun, çevrilişin əleyhinəyik. Bu açıqlamanı necə dəyərləndirək, orada bu prosesin baş verdiyi anda? Ümumiyyətlə, o bəyanatı mən oxudum, açıqlamanı. Mən tamamilə düzgün, beynəlxalq hüquq normalarına, bəli, tam əsaslanan bir bəyanat hesab eləyirəm. Doğrudan da hakimiyyətin istənilən ölkədə zorakılıqla dəyişdirilməsi cəhdləri yol verilməzdir və qəbul edilməz. Bəli. Əgər normal dünya varsa, hərbçilərin seçki yolu ilə hakimiyyətə gələni devirməsi yol verilməzdir. O kimdir, necədir, o xalqın öz işidir, özü bilər. Amma hərbçinin siyasətə qarışması və yaxud da zorakılıqla mövcud hakimiyyətin devrilməsi qətiyyən... O zaman qısaca bir cavab alım, zamanımız yekunlaşdı. Demək olar ki, bizim mövqeyimiz də eynidir. Biz də yol verilməzdir deyirik və pisləyirik. Və Ermənistanın da, burada hökmən bunu söyləmək lazımdır, ümumiyyətlə 44 günlük müharibədə Azərbaycanın qələbəsindən sonra, əgər Ermənistan Azərbaycanın şərtlərinə uymazsa, ona riayət eləməzsə, Azərbaycanın yanında yer almazsa, bir dövlət kimi heç bir gələcəyi yoxdur. Ermənistan boşalacaq və demək olar ki, orada adamlar qalmayacaq. Təşəkkür edirik. O zaman bundan sonrası artıq onların özlərinlikdir. Sonuncu şansdır. Bacarsalar istifadə etsinlər. Musa müəllim, təşəkkür edirik. Bir daha xatırladım ki, qonağımız Musa Qasımlı idi, dəyərli millət vəkilimiz. Sizinlə yenidən görüşmə ümidi ilə sizinlə sağ olaşırıq. Minnətdarım, sağ olun. Ölkənin birinci studiyasında növbəti qonağımız var. Ona olan sevgi sonsuzdur. Amma bugün onu sadəcə və sadəcə icazəsi ilə bu cür təqdim etmək istəyirəm. Qalib ölkənin vətəndaşı Akif İslamzadə. Akif müəllim, sizi xoş gördük. Xoş gününüz olsun, Lalə xanım. Akif müəllim, Ermənistanda bəzi proseslər baş verir. Bir qədər öncə studiyamızın qonağı ilə də bu barədə danışdıq. Siz yaradıcı insansınız, bununla paralel hər zaman doğrunu danışan bir insansınız. Və istəyərdim bugün oradakı mənzəriyə bir ad verək. Bu əslində haqqın tərəzisidirmi, bu haqqın qalibiyyətidirmi, nələr baş verir ümumiyyətlə? Və tarixə də nəzər salaq, 25 fevral tarixidir. Xocalı görəm. Bugün gedən Ermənistanda proses prinsipcə gözlənilən belə olmalı idi. Amma hansı dərəcədə və nə ilə bitəcək, bəlli yəqin ki, Paşinyanın istifası ilə. Amma obrilər, gələnlər daha yaxşıymış, daha düzgünmüş, yolda olacaqlar, onu bir Allah bilir. Daha doğrusu, biz təxmin edirik, yəni davam olacaq, amma bu içərdə gedən proses çox çətin ki, bitə. Amma hər halda imzalanan bir akt var, kapitulyasiya aktı. Təbii ki, siz bütün baş verən prosesləri yaxşı izləyirsiniz. Və hər halda istənilən proses bu aktdakı imzanı dəyişməyəcək. O zaman ermənilər nə istəyirlər? Heç bir vaxt dəyişmir. Yəni, nə qədər burada qarant var Rusiya. Rusiyanın nəzarəti altındadır. Ona görə bu heç bir dəyişə bilməlidir. Dəyişə, Paşinyan dəyişə, Sarkisyan gələr, mənə kim gələr? Yanlardan biri, amma dəyişməyin məsələsi
daha çok eziyetini çekerler. Yani daha o kadar kelefin ucunu itirmeyebilirler. Kaldı bizim bu hocalı kranıyla bağlı. Bu yine de ikili standartlardır bilirsiniz. Neçen bundan evvel devlet başçısı gençlerle görüşü var idi. O arada böyle bir birinci defaydı ben böyle bir cümleni işittim. Devlet başçısının ki biz Müslüman ülkesiyiz. Bu ikinci standartlarda olman gerek. Bir yerde Avrupa'da, Garbi'de, Rusya'nın şimal komşularımızla olan bu hakta ümmetle danışmalar gibi böyle bir şey hiç olmuyor. Ama bu bizim gözümüzün karşısında, kabağında olan şeydi. Eşittiğime göre hatta Ermeni tarafımın hatta fəxr edirlər. Ve ellerine imkan düşendim onu böyle kahramanlık tarihi kimi kaleme verirler. Halbuki silahsız insanları, kadınları, uşaq falan bilmeden qətlə yetirirdiler. Ve Xocalı soyqırımını tabii ki Akif İslamzadənin dilinden de eşidəcəyik. İllərdir yaşadığımız acını ve sabah. Artıq 2021-ci ildir. Biz 44 günlük bir tarixi savaşı qazanmış bir millətik. Bu Xocalı soyqırımını anım. Təbii ki, ölkə olaraq, millət olaraq ana haray abidəsini ziyarət edirik. Və bu il hansı fərqli hissi? Sabah ora üst tutacaqsınız. Nə düşünürsünüz? Bu ili o biri illərdən fərqləndirən ən əsas məqam hansı olacaq? Təbii, ən azı qalib kimi ziyarət edəcək. Ziyarət edəcək. Ama fikirleşirəm ki, bundan sonra iki kat ayıq olmaq lazımdır. Bunlar her bütün vəzilə cürbəcür özdə terrordan tutmuş. Mənə elə gəlir ki, hətta Rusiyanın özündə terror əməliyyatını keçirib bizimkilərin boyuna atmaq istəyəcək. Ləbə bunacaq. Yani təxribatlar hələ qarşıdadır. Təxribatlar hələ qarşıdadır. Biz çox hazır olmalıyıq. Mənim işə təklif də eləmişdim bir neçə hökum sahiblərinə ki, imkan varsa ümumiyyətlə təhsil sisteminə təzədən baxmağa lazımdır. Hansı yenilikləri orada görmək istəyirsiniz? Nəyi dəyişmək üçün belə demişsiniz? Bir şey deyəcəyim ki, biraz biz bizdeki bugünkü təhsil sistemi Rusiyadan bizə köç eləyib, onlara da qərbdən gəlib. Qərb özü nə haldadır, göz qarşısındadır. Mənəviyyatsızdır, əxlaqsızdır bu barədə. Sözsüz təhsil sistemində də mənim nəzərimcə şəriət alimlərini dəvət eləyib. Onların dediklerinden tezden tesis sistemini kurmağı lazımdır. Bize şeriat alimlerini deyen kim olsa da qara orta əsrləri qara necə adlandırırlar. Yani belə güya elə dövr olub ki insanlar savadsız olurlar, ədəbsiz olurlar. Mən böyük məmnuniyyət istəyərdim o dövrdə yaşayayım. Nəyə görə? Haqsızlıq olmayıb, yalan danışmayıblar, harama, halala haram qatmayıblar. Belə bir dövr, özünün də təhsil sistemi, şəriət təhsil sistemi, çox gözəl sistemdir. Hər bir barədə. Və o, bu təhsil sistemini eğer biz götürürsün lazımdır ki, Türkiye'de yoktu ya, Ərəbistan'da yoktu. Her şeyi etmeye lazımdır bizim bugünümüzle bağlı. Ki gəncilərimiz hazır olsun, cəmiyyət özü bütövlükde hazır olsun. Yine deyirəm, çünkü çok büyük karşıda bizi sınavlar gözlüyor. Akif müəllim, bəs sizce biz Xocalının qisasını alabildik mi? Mən elə gəlir ki, Xocalının qisasını tek müharibə məsələsində yox, diplomatik
Meydanda. Meydanda da, müharibə meydanında da, insanların təfəkküründə birinci növbədə. Ən əsas məqamlar. Ən əsas insanların təfəkkürü, münasibəti dəyişdi. Biz bütövləşdik. Çünkü burada... Hər halda mən, zamanı müəyyən illərini görmüşsünüz. Bu qədər bir millilik, bir dəmir yumruq görmüşsünüz. Bu, mən 90-cı ildə çox qəribədir. Yanvar hadisəsindən sonra bu bir gün görmüşdüm. 20 bir də indi. Və bu müharibə gedən bir dövrdə adətən bizdə indi fikir vermişlər, bir yerə tələsir, arabada, sükan arxasında. O dövrdə çıxırdı, hamısı bir-birinə buyur-buyur deyirdi. Araba sürə. Yəni o bir pütövlük, bir mehribançılıq əmələ gəldi. İstərdim ki, baba o hisslərlə, bu millət bu hisslərlə yaşasın. Bundan sonra da bundan bu davam etsin. Və bu sadaladığınız tarixlərlə yanaşı, həm də bizim birinci Qarabağ müharibəmiz vardı və nəhayətində ikinci Qarabağ müharibəsi və zəfər bizimdir. Nə idi bu dəfə bizim ən böyük üstünlüyümüz ki, bizi 44 gündə zəfər aparıb çıxardı? Əvvəla bütün müharibələri o qaydadır, bu qanundur. Nə bir silahla ən böyük nüvə silahı ilə hansısa müharibəni yox, hansısa döyüşü udursan. Amma müharibəni udan əskərin ruhudur. Sözsüz ki, evdən çıxan əskərdə valideyni də bir növ sözsüz ürəklərində əlbəttə, evladdır, əzizdir, evlad sevgisi olar. Amma xüsusən ata, bəlkə ürəyində fikirir ki, səni qurbanlıq göndərirəm. Bu vətən. Bu vətən yolunda. Bu balaca bir şey deyir. Hamısı bir ağızdan. Bugün cavanlarımız, ki mən dünən deyirdim olaraq ki, cavan oğlandır. O müharibəyə gedib gələndən sonra mən ona oğlan sözünü deyə bilmirəm. Onlar aslan olacaqdır. Mən ona deyirəm ki, cavan kişidir. Çünki gedib görüb və onlarla danışıb, inandırım sizi ki, belə bir elə hisslər keçirdirəm ki, nə bilim, onlar hamısı bizim evlatlarımızdır və nə qədər xoş bizim günümüzə ki, biz bugünü gördük. Yaşlı nəsə, çünki o birini də görmüşdük. O acizlik dövrümüz, əlimiz heç yerə çatmır, sözümüz çatmır. Bir də bugünkü günü. Və mən özümü xoş, ümumiyyətlə mən xoşbaxt adamam, ürəyimdən bir çox mətləblər keçirib vaxtında. Azərbaycanın müstəqilliyi haqqında düşünmüşəm, o qismət oldu. İndi bu müharibəni unutmaq bizə qismət güclü oldu. Güclü və qalib ölkə vətəndaşı. Mən şəriət alimlərini də dəvət etməkdə bir məsələ də var ki, biz Turanı vurmayacağıq. Bir ümmət kimlə birliyimiz olmayacaq. Mütləq Turanı da qurmaq üçün mütləq bizim təhsil sistemi dəyişdirməkdir. Və bir məqama da toxunaq. Baxın, bütün dövrləri sadaladınız və proseslərin içində olan birisiniz. Hətta deyirsiniz, gedib oranı görüb gəldilər bu oğullar. Siz buraları qarış-qarış tanıyan birisisiniz. Siz erməniləri də yaxşı tanıyırsınız bir xalq olaraq, millət olaraq. Çünki zaman-zaman birlikdə də yaşamışıq. Necə düşünürsünüz? Bundan sonra, baxın, az öncə vurguladınız, biz təxribata belə hazır olmalıyıq. Bundan sonra rahatca əlimizi, qolumuzu sallayıb, yaşaya bilərikmi onlarla, yoxsa dostluq edib çomağı əldən buraxmayacaq? Yox. Əvvəla bizim alimlər bu işdə qabağa çıxmalılar, qabağa çıxdı ki, biz haiklarla erməniləri bir-birindən ayıraq. Haiklar kimdir, ermənilər kimdir? Mən Sovet dönəmində Leningradda bir xanımı gördüm oteldə. Uşaqdan türkcə danışırdı evladı ilə. Dedim, bəs türk müsüz xanım? Dedi, yox, erməniyəm Kipirdən. Ma türkçə konuşursunuz, belə dedi, biz elə həmişə deyil, mən erməniyəm. Yəni, erməni başqadır, haiklar başqadır. Ulanın da özləri də yazırlar, özlərində. Erməni ilə yaşaya bilərikmi? Erməni ilə yaşaya bilərik, ermənilər
Türklerdir Hristiyan, Hristiyan dininde. Ama Haiklar başkadılar. Bunların ona dahili yoktu. Tamam ve bu müharibə dövründə müsahibələrinizdən bir iki işlettiğiniz ifadə həm bir Azərbaycanlı olarak çok hoş təsir bağışlanmıştı. Ve öz adıma danışacağım ve tamamıyla doğruluk tapmıştım orada. Size sual verilende ki bu karşı tarafın bazı iddiaları vardı, sanki biz muzlular ve teröristler döyüşürük ve çok güzel cevabınız vardı ki Azerbaycan'da hele kişi kıtlığı yoktur, yeterince kişilerimiz var ve biz buna ihtiyaç görmürük. Karşı taraf bəs niye buna bu kadar el attı ki bugün de faktlar çıxır. Baxın, Irak'da bile Türkiye'nin zərərsizləşdirdiyi terrorçu dəstələr etiraf edirlər ki, bəli, buradan Ermənistana kömək gedirdi. Yaxşı, niyə? O zaman bizim bizdə olanlar onlarda yoxdur. O da var. Bizdə tek, mən yenə deyirəm də, bu ikili standart növmət, burada gizli bir məsələ var idi ki, hansı ölkədən onlara silah-sursat gəlirdi. Bəli. Və hansı ölkədən insanlar gəlirdilər. Onların arasında tek, yəni, indi şərti olaraq deyim ki, yəni, tek ermənilər, haiklar da öldürdülər. Onların içərisində başqaları da var idi. Və bu, subut da olundu. Hətta bizim o cavan kişilərdən biri dedi ki, bizim öz aramızda elələr olmuşdu ki, tapılmışdılar əslən köklərində. O kan olduğunu belə yerdə göstərdilər özlərini. Vəd solumlu təhlükəsiz nazirinə bunları təslim eləmişdilər. Yani onlar bu şeylər, yumruqda yox idilər. Bunlar? Bizim yumruqda olanlar tam fərqlidir. Yo, biz de biraz biz bir o kafanın dönmə məsələsi var da, o kafa ki dönəndən sonra bu şəhidlik məqamına bir can atma məsələsi var. Bu yanvar hadisələrində də cavanlar var idi ki, özləri güllə axtarırdılar. Ki, bəlkə yatmışlar, oyansın. Və şəhidlərimizin adını çəkdiniz. Bu oğullar qarşısında təbii ki, hər birimiz yaşından başından asılı olmayaraq baş əyirik, onlara borcluyuq. Və bir də bir fikriniz ki, hər gün şəhid verməkdənsə bu məsələni kökündən həll etmək lazımdır. Bugün həmən gün gəldi. Biz şəhidlərimizi verdik, torpaq uğrunda ölən varsa vətəndir və göstərdik ki, vətənimiz var, bu vətən üçün ölə bilirik və artıq torpaqlar işğaldan azad olunub. Buraları həqiqətən də bundan sonra sevgi, sülh və inkişaf istəndirəcək və təbii ki, biz bu günləri Allahın izni ilə sizlə birlikdə görəcəyik. Akiməm, son olaraq bilirəm ki, qəlbiniz oraların həsrəti ilə alışır, yanır. Sizin dilinizdən bir eşidək ki, Akif İslamzadə ora o böyük qaydışını necə görür? Baxın, mən gözlərdəki vallahi, sevincdən artıq. Vallahi, son zaman belə, sizi belə gözləri bu cür gülən və hətta kövrələn görməmişdim. Həm, inşallah, inşallah. Bu yaxınlarda bir dostu adamdan gəldi, deyir, viran qoyurlar. Ev yox, evlərdə tikiləcək, ailələrdə gəlir. Torpaqdır. O düğünlər görəcək, toy düğünlər də görəcək. Ən əsas torpaq, özə torpaq, həm həsrəti, həm də torpaq belə, bizim üçün bir başqa bir anlayışdır. Ana torpaq, ana vətən. Bunu bilmirəm, başqa xalqlarda belə bir termin var, belə bir anlayış var. Amma biz bu vətənə bağlı olduğumuza görə bu statistikadır ki, Ermənistandan ən çox köç eləyirlər. Amma Azərbaycanda elə bir şey yoxdur. Kimsə də gedir, qəriblikdə yaşayır. Hamısının danışırıq da, hamısı deyib, burnumuzun ucu görünür. Keflərdə kökdür, işlərdə yaxşıdır. Amma deyib, burnumuz biz də birləşib sözün başqa mənasında köç edəcəyik bu torpaqlara. İnkişaf üçün gedəcəyik, qrup yaratmaq üçün gedəcəyik. Öz torpağımıza gedəcəyik və sizi bu torpaqlarda görmək arzusu ilə. Bir ara arzum var ki, bizi elə cəmiyyəti inşallah bundan sonra elə səviyyə çatdıraq ki, Azərbaycanda əks fikirlər də bir-birini tamamlasın.
böyle bir düşünceyle yaşayalım. Yaxşıyıqsa, hamımız yaxşıyıq. Bu mənada size de teşekkürümü bildiririm. Necə ki, qalib idik, hamımız qalib idik. Hamımız qalib idik, bəli. Teşekkür ederim. Sağ olun, böyük şərəf verdiniz. Estağfurullah, o bizə sahib, bizə nəsib olan bir paydı. Sağ olun, həqiqətən də çox xoş idi. Və sizi yenidən tez-tez görmək istəyirik studiyamızda. Görüşmək ümidiyle Akif müəllim. Sağ olun, var olun, əzlərim. Sabah yenidən eyni saatda və eyni məkanda xidmətimizdə olacaq.